Xəbərə keçməmişdən öncə videonu like edib kanala abunə olun ki, xəbər hər kəsin qarşısına çıxsın. Reproduktiv sağlamlıq haqqında qanunun qəbul olunmaması, süni mayalanma sahəsində kliniki protokolların olmaması bu sahədə ciddi boşluqlar yaradır və genofondun gələcəyi üçün risklər formalaşdırır. Oxu Az xəbər verir ki, bunu trendə müsahibəsində Təbibin Doğuşa Yardım Komissiyasının sədri Təranə Rəcəbli bildirib. Onun sözlərinə görə, donor olan şəxslər barədə ümumi məlumat bazasının yaradılması zəruridir. Azərbaycanda orqan transplantasiyası haqqında qanun mövcuddur. Bütün hüceyrələrin donorluğu və saxlanılması üçün müvafiq bank yaradılıb. Lakin süni mayalanma üçün donor hüceyrələrin saxlanılması məqsədi ilə bank yoxdur. Bu, gələcəkdə genetik xəstəliklərin artmasına gətirib çıxara bilər. Bəzi özəl müəssisələrdə follikul donorluğu həyata keçirilir. Lakin bunun üçün hüquqi baza mövcud deyil. Burada donor olan insanların müayinəsi aparılırmı? Həmin müəssisələrdə follikul donoru olan qadınlar öz orqanizmlərinə necə zərər vurduqlarının fərqində olmaya bilərlər. Bunu sadəcə pul qazanmaq yolu kimi seçənlər də var. Amma bu prosesdə onlara nə qədər hormonal preparat yeridildiyini nəzərə almırlar. Donor olan şəxslər barədə ümumi məlumat bazasının yaradılması zəruridir, deyə o qeyd edib.